Amerika'ya riyadan baxırsınız. Bugün Amerika Birleşmiş Ştatlarında yaşayan Azerbaycanlılar Novruz bayramını qeyd edirlər. Bu minvalla bizdə Vaşinqtonuna çox yaxın ərazidə olan Virginia ştatında yaşayan Azərbaycanlıların evində qonaq olmaq qərarına gəldik. Bayramınız mübarək olsun, buyurun, buyurun gəl. Bu Mənsurə xanımın evidir, Virginia ştatında yaşayırlar. Və artıq neçə ildir Virginia ştatında? 15 ildir. 15 ildir deməli bayramı keçirdirsiniz. Hər il, hər il mütləq. Gelmesiz. Siz burada diyorsan ocak kalmıyorsunuz. Burada, hazır ot gedir. Burada biraz hazırlık gedir. Burada sebet. Bu nedir? Bu koyunun kabırgalasıdır. Kartoşkayla birlikte. Bu da, bu da bizim safety first. Tehlikesizlik için. Tehlikesizlik için onu korumak için. Bayramımız mübarek. Amerika'dan bütün Azərbaycanda yaşayan uşaqları Novruz bayramından təbrik edirəm. Mənim kəlağayım Şəkidən, mənim yezləm bacımın yoldaşı Şəkidən məxsi mənim üçün alıbdır. Hə, əsl kəlağaydı. Mənim üçün də qızım alıbdır. Təbii də əsildi, olmasa belə mənim üçün qızım alıbdır. İnanmıram, sən üçün qeydirmi yoxşuyur. Qədər durursam. Bir daha. Bir daha. Bir daha. Bir daha. Bir bütün o göndərilən şiriniyyatlar, iki belə ailəvi yığınlar, axırıncı da deyərəm ki tonqallar. Burada oxumuşam, təhsilim burada olub, burada da işləyirəm. Hazır. Hə, bu bayramı çox gözləyirəm. Əslində burada çox tonqalısından tonqal var, amma balaca tonqaldır. Amma xoşlayıram onun üstünə hoplanmağa. Sonra ailəli hamı necə birləşir. Şəkər bura, paxlava, qoğal hamısını yemək çox xoşuma gəlir. Hamı birlikdə onda çox sevinirəm. Ailələr hamısı. Bu çox belə vacib bayramdır bizim üçün. Bu çox hündür ocaqdır. Qorxuram ayaqqabılarım yanar. Tonqal Novruz bayramının bir ənənəsidir. İnsanlar onun üstündən atlanaraq arzu etdiklərini deyirlər və yeni ilə təmiz keçirlər. Mən hər il sizinlə Novruzu keçirməyi xoşlayıram. Mənsurə məni dəvət edir. Çox xoşlayıram sizin yeməkləri, adətləri, hər bir şeyi. Bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Hər kəsin Novruz bayramı mübarək. Əzizlərimiz, bayramınız mübarək. Azərbaycan, bayramınız mübarək. Bayramınız mübarək. Happy Novruz. Bayramımız mübarək. Bayramınız mübarək. Bayramımız mübarək. Neçə belə bayramlar? Bayramın mübarək, Azərbaycan. Happy Novruz.